Bu şəhərdə ATV Kolay. Alqışlarınızla qarşılayın. Bugün verişdə baxıb biləcəksiniz. Gəncədə oğlan nənəsini çimən yerdə telefonu çəkib YouTube-a qoydu. Coratda dəvə kutabının içindən nə tapdılar? Gürcistanda toyunda oynayan bəyin şalvarı düşəndə qonaqlar nə gördülər? Bakıda yengənin başını niyə qırdılar? Qaynatasına, ata deyən oğlana xalq arasında nə dedilər? Bu və ya digər xəbərlərimiz təfərrüatı ilə. Axşamınız xeyir. Bir də axşamınız xeyir olsun. ATV Kolay efirdədir. Sizinlə mən Mətanətəm. Keyfimiz əladır. Tək bizim yox, bütün telekanalların kədərli, ağlamalı, faciəvi, kiminsə bədbəxtçiliyi, ölümü üzərində qurulan sujetlər efirə verən bütün verilişlərin keyfi sazdır. Çünki hərənin çörəyi bir yoldan çıxır. Bugün isə özəl bir proqramda, əziz tamaşaçılar. Bugün maraqlı bir qonağım olacaq. Birazdan mən onu sizə təqdim eləyəcəm. İndi bayaq qeyd elədiyim, söhbət açdığım olaylardan, söhbət açdığım kolaylardan mən sizə söhbət açacağım. Bir maraqlı kriminal xəbəri dünən bizə çatdırıldı. Axşam radələrində skvazinyak nəticəsində bir Azərbaycan biznesmeninin burnu tutulub. Bugün səhər isə həmən biznesmen pul verib burnunu buraxdırıb. Sensasiya, Corat qəsəbəsində dəvə kutabının içindən nəhayət ki dəvə əti tapıldı. İndi isə sosial şəbəkələrdə yayılan bir sujeti sizə təqdim eləmək istəyirəm. Sujet Ermənistanda, daha doğrusu Yerevanda yerləşən diskotekaların birində lentə alınmışdır. Gəlin sujeti izləyək, sonra söhbətimizi davam edərik. İzləyək. Mənlə gəlir ki, onlar başqa kimdən oynayacaqlar ki? Neysə, keçək indi idman xəbərlərdə. Xəzər Lənkəran klubunun oyuncusu klubun kasasının 100 min pul aparıb. Necə deyərlər, oyuncu aparsın. Hörmətli tamaşaçılar, elə idman demişkən bir maraqlı sujetimiz var bizim. Bu sujet, deməli, 25 il bundan qabaq çəkilib. Bu sujetdə bizim Olimpiya yığmamızın üzvü, bizim tanınmış taykvantoçumuz Rəşad Əhmədovdur. Daha doğrusu, onun uşaqlıq kadrlarıdır. Gəlin sizinlə birlikdə izləyək. Mənim üçün də çox maraqlıdır. Gəlin izləyək. Yaxab olsun, Malcik. Yavuk Yusuf. Uşağa baxan kimi o saat bilinir ki, uşağın çox parlaq gələcəyi var. Rəşada buradan uğurlar arzuluyuruq. Və mövzunun davamı olaraq mən istəyirəm ki, bizim populyar klipmakerlər və rejissorlar Aqil Emquliyev və Kənan Emim o cümlədən Röyanın bir videosu bizdə var. Onlar da görün idmanla məşğul olurlar, amma görün özlərini nə günə qoyurlar, gəlin izləyək. Tamaşaçılar çox maraqlıdır. Elə biz acılıyoruz ki, bizim show biznesdə bütün müğənnilər, aksiyonlar elə idmanla məşğul olsunlar ki, həmişə daima formada qalsınlar, sağlıqlı olsunlar. Gəncədə bir maraqlı hadisə baş verib. Deməli, Gəncə sakin 9-cu sinif şagirdi Elnur Hacıyev atasının maşını götürüb dostlarıyla Hacı kəndi istirahətə gedib. Hal-hazırda maşına heç nə olmayıb, amma Elnur xəstəxanadadır, atası isə polis.
polis şöbəsindədir. Elnuru vəhşicəsinə dövdüyünə görə. Neysə. Bir maraqlı xəbər nəhayət ki, çox illər Bakıda keçirilən hansı yolu çox qazdılar müsabiqəsi bitdi. Müsabiqədə Dərnəgül yolu birinci yerə sahib oldu. Təbriklərimiz, təbriklərimiz. Bayaq Gəncədən çox maraqlı məlumatımız vardı. İndi isə Səbrabaddan çox maraqlı bir həm sujetimiz var, həm də bir balaca məlumat verim, sonra sujeti izləyərik. Necə deyərlər, siz onu qutarıb, amma xeyli satılmamış qarpızı qalan bizim bu İlqar Zeynalov, görün qarpızların başına nə oyun açır. Mən üçün də maraqlı, gəlin baxaq. Qarpız kəsdən yeyən yox, Allah dərdim bilən yox. Kəsdim yeyən yox, vallah dərdimi bilən yox. Yarım məndən var, gözün aydın deyən yox. Qarpızın qalıbsa, yəni bunu paylama olardı dostan uşağa, qohum əqrəbəyə, kəsib küsuba. Nəysə, hərə bir cür yanaşır qarpıza. Bir maraqlı xəbərimiz var. Yəni, müşahidələr zamanı müəyyən olub ki, Azərbaycanda çörək, Rusiyada araq, Braziliyada top, Almanyada pivə yerə düşəndə onu öpüb gözlərinin üstünə qoyurlar. Bizim heyət Azərbaycanın populyar müğənnisi Rüfət Axundovun çox maraqlı, belə qeyri-adi bir videosunu əldə edib. Mən üçün də çox maraqlıdır. Gəlin baxaq görək ki, Rüfət hamamda nə işlə məşğuldur. Gəlin baxaq, izləyək. Ese amor llega sin esta manera. No tiene la culpa, caballo le dan sabana, porque muy despreciado por eso. Rüfətə də uğurlar arzulayırıq, daima yanımızda olsun zarafatlarının, elə oxumasa da kifayət edir onun belə oyunları. Bakı-Sumqayıt yolunda faciəvi bir hadisə baş verib. Bakı-Sumqayıt yolundan hərəkət edən İvanova Jessica axşam radələrində yolundan çıxıb. Jessica, yolun açıq olsun. İngilizcə keçir xarici xəbərlərə, bir evropeyizlik xəbər. Almanyada alimlər çox maraqlı bir qərarətə gəliblər ki, belə ki, Qaradağ rayonunda yerləşən maşın bazarına Mercedes qəbirsanlığı adı qoysunlar. Onların fikrincə bütün Mercedeslər dünyaya göz açır Almanyada və dünyasını dəyişir Azərbaycanda. Məncə də belədir. Növbətə təqdim edəcəyimiz sujet mən baxanda doğrudan təcrüblənmədim. Çünki biz bu insandan yalnız bu addımı gözləyə bilərik. Bu bizim gözəl müğənnimiz, ekstravagant giyimi ilə, saç düzümü ilə bizim qarşımıza, tamaşaçıların qarşısına çıxan Eyzi Seyicəhan, Respublikanın əməkdar artisti. Bu dəfə də yeni bir layihə ilə gəlib gündəmə. Yox, yox, bu dəfə nə insan İnsanlara, nə heyvanlara, nə vedrəyə, nə kağıza, nə palçığa, heç nəyə oxumur. Bu dəfə gəlinciklərə, qulara mahnı oxuyur. Gəlməyiz deyək, mənim üçün çox maraqlıdır. I'm a scat man. Çox maraqlı xəbər. Əhalisinin sayı 1 milyard yarımı keçən Çində dünən 350 nəfər itkin düşüb. Bununla əlaqədar olaraq Çinin prezidenti 2 günlük bayram elan edib. Bayramınız mübarək əziz Çinlilər. Bəyək qeydilədiyim studiyamızda çox maraqlı bir qonağımız olacaq və vaxt vədə gəldi. Mən istəyirəm öz studiyamıza həmən qonağı dəvət edəyim. Bura müasir Müsavat Partiyasının sədri, bütün keçmiş prezident seçkilərində öz namizədini irəli sürən Hafiz Hacıyevi dəvət eləmək istəyirəm. Alqışlarınızla. Hafiz müəllim, buyurun.
Hoş gelmişsiniz Halis Melim. Hayır ola bizim stüdyomuzda. Sağ olun, hoş gününüze gelek. Ez seçkilerim, ilk nöbete hamzızı salamlayıram. Ben bu seçkilerde bana ses vermemizi sizden talep edeyim. Buyurun, bu seçki... Seçki? Özür istedim Halis Melim, sözümüzü kesmeye mecbur oldum. Seçkiler artık bitip. Ve halkın desteğiyle prezident seçildi İlham Əliyev. Elə bir balaca gecikmişsiniz. Siz heç özünüz də bilmədən çox savadsız müdaxilə elədiniz bu müxalifət kimi. Çox savadsız müdaxilə elədiniz. Nə? Siz bəli, bəli. Siz heç özünüz bilmirsiniz nə danışırsınız. Buyurun artık. Çox savadsız müdaxilə elədiniz. Mən artıq 2018-ci ilin prezident kampaniyasına başlamışam seçkilərə. Üzr istəyirəm. Mən sizin efirdən istifadə edib öz təbliğatımı aparıram. Bəli. Üzr istəyirəm Hafizim müəllim. Elə bir balaca tezdi axı. Gördün? Gördün? Savadsız danışırsan. Bəyək deyirsən ki, gecdir, indi deyirsən tezdir. Səni kim fırtıyıb göndərdi mənim üstümə bura? Kim fırtıyıb? Heç kim fırtlamıyor lan. Mən burada işləyirəm. Çox savadsız. Ola bilsin ki, 2018-ci ildə mən prezident seçilmədim. Ola bilsin. Bir balaca ehtimal var. Bir balaca. Cüzi. Amma var. Amma bu vaxt, bu nə vaxtı olacaq? Nə vaxtsa bu olacaq. 2000 ola bilsin, 18'den olmasa 2023'de olacak. Ondan olmasa 2028'de olacak. Bu mütlak ne varsa olacak. Bakarsınız. Ben buraya gelmişim, sözümün üstüne duracağım. Yaşı Hafiz benim. İşte birden siz prezident seçildiniz. Ne işler göreceksiniz? Ay sağ ol. Bak esin şov onda başlayacak. Şov? Ben. Ondan ben kabağıma çıkan hamsını bir başlayacağım güllelemeye. Mən prezident seçilən kimi onların hamısını bircə-bircə gülləliyəcəm. Qəmbər İsanı da gülləliyəcəm. Rüstəm İbrahim Bey də gülləliyəcəm. Əli Kərini də gülləliyəcəm. Sonra o axırıncısının Həsəni Cəmli də gülləliyəcəm. Sizi məhv eləyəcəm. Sizə qanutduracam, görəşsiniz. Sizi bir-bir mən gülləliyəcəm. Hamısını, qabağıma çıxanın hamısını gülləliyəcəm. Burada mən baxımı dayandırırım. Hafiz müəllim, niyə? Böyle böyle mırsa gülleleyeceğim. Hafiz müəllim, bayağıdan siz demokrasiyadan danışırsınız ama sizin danışığınızda ben demokratik bir hareket görmedim. Ay sağ ol, sağ ol. Sen artık benim hoşuma gelirsin. Seni ben böyle geçsem, haradasın zaf kafedradan zaten koyacağım, yavaş yavaş otur. Ya da ki kafedra müdürü koyacağım, otur işlersen yavaş yavaş. Çok sağ ol. Demokratiye niye yoktu? Senden soruşuyorum, niye yoktu demokratiye? Benim zannımca var demokrasi. Hayır, demokrasi ona göre yoktu ki, ona göre ki onlar var. Ben onları kırandan sonra demokrasi olacak. Söylesin tamam, her şey yakışı olacak. He? Ya sizden prezident çıkar. Ya geri gidin işinizden meşgul olun. Herkesin bir taraftan fırtifler göndersinler, gelip otururlar burada yanında. Hansını bir fak kabağına koyarsan, çırrı aradan çıkır gelir. Sizden prezident olun, geri gidin işinizden meşgul olun. Derim ki ben destek edelim sizi. Kafedra müdürlüğünden zorunda koyacağım, işleyin yavaş yavaş. Burada ben vaktimi dayandırırım. Yok, devam edin. Vaktinizi dayandırmayın. Biz seçki kampanyası yapar mıyız burada? Buyurun. Bəli. Bildiğiniz gibi ben aşkını bitirmişim. İxtisası da zoologam. Bir neçə işler görmeye başlayacağım. Demek ki onlardan birinci nedir? Ben çalışacağım ki cemiyette heyvanlara hürmet attım. Yani insanlar heyvanlara hürmet eləsinler. Bəli. İlk növbədə mən başlayacağım Koroğlu'nun heykəlindən. Mən nə qarayacağım? Koroğlu'nun heykəlində atla Koroğlu'nun yerini dəyişdirəcəm. Qoy biraz da at Koroğlu'nun yerində git. Çok maraqlı yanaşmadı. Yani bununla siz demek istəyirsiniz ki Hafiz müəllim, bizim qəhrəmanımız çok güclüdür ve atı öz çiğnində gəzdirə bilər. Bəli, bəli. Yok, maraq artık oldum. Sen benim her taraflı hoşuma gelirsen. Ona göre de... Kamera oradadır. Elini koyduğun institüttan ben seni kafedra koyacağım. Eğer razı olmuşsan da onları gülleleyeceğim. Mehbir yerim oradan. Sen narahat olma. Çok sağ ol. Ben işimden razıyım Hafiz müəllim. Buyurun, devam edin. Daha hansı islahatlar eləyəcəksiniz? Deməli, atın, eşeğin, ineğin rastamoşkasını kaldıracağım. Düz eləyirsiniz. Bize neye rastamoşkası kaldır? Cavan başını ondan çok almak. Yani. Bu kim işler? Ela. Sonra hansı fikriniz var? Cıdır'da, Skaçka'da demeli artık tribunalarda demeli insanlar yok. Atlar oturup insanların yarışmasına bakacaklar. Mutlak olacak.
Mutlak olacak. Açmak isteyenim, istemeyen de ben özüm gülleleyeceğim. Bir bilsin. Kan tutturacağım hemen adama. Sonra olimpiyat şampiyonlarının yanına kadar bir neşe islahatları ben eylemişim. Bunları ben hayata geçirmeliyim. Hı-hı. Olimpiyat şampiyonu Udur gelir ve onlara ne verirler? Mükafat verirler, hediyeler verirler. Pul verirler. Belediyekte pul verirler. Yok, sen artık benim çok hoşuma gelirsen. Kaşem, efirdeyiz. Olabilsin, ben senin dekan da koydum aslında bunun üstüne. Çok sağ ol. Kal yavaş yavaş başını işte, zırhat dolan. Udur gelir, onlara pul verirler. Mesela yine birini götüreyim, olimpiyat şampiyonu Ferit Mansurov. Yunan-Roma güreşçisi. Çok savatsız müdahale ediniz. Ben? Beğeni. Çünkü Ferit Yunan yok Azerbaycan güreşçisidir. Bir de böyle sefe yol vermezsiniz. Neyse. 2004. yılda Utlu geldi. Ona ne verdiler? Pul verdiler. Ben. Pul. Pul hani kaçlandı? Yaş. Hafiz benim. Siz ne verebilirdiniz? Koyun. Kaçırım. Tek kre geçmeyin. Ben özüm de söğüş bilirim. Yok yok. Ama size demirem. Size demirem. Size demirem. Ona ne verdiler onda? Pul verdiler ama ben o senin koyun verirdim. Eğer 2004. ilde Ferit Mansurov'a 1000 baş koyun verilseydi, indi onun 50.000 baş koyunu vardı. Aaa. Ya şu bu Kalgar sistemine devlet tarafından 100 manat premi ayrıldılar. Evet. Siz o 100 manatın yerine ne vererdiniz olur? Ben onun yerine onlara tüyük vererdim, kur ise. Öyle haftada o tüyükün 10 tane yumurtası polunu ilerisinde dolanmaya besledi. Ben. Çok güzel yanaşmadı Hafsim Elim. Hafsim Elim, meyle gel ki vaktimiz bitti. Sizin eğer bir fikriniz, bir teklifiniz yoksa... Var. Benim bir teklifim var. Siz bilirsiniz. Seçicilerinize... Ben alimem ve buraya gelmemişten kabak bu prezidentiye namizetlerle ilgili bir neşe faktör araştırmaları eylemişim ve şimdi onları sizin nezerinize çatırmak isterim. Bu namizetlerle ilgili. Hoş ederim. Monitora dikkat getirin. Buyurun. Aha. Dikkat ne fikir veriyorum. Kim mi? Bu... Rüstem İbrahim Bey, bakın evet. O kim okşuyor? İlde bir defa gelir, uşakların başını arladır, çıkır gelir. Hediyeni valideynlerden alır, verir uşaklara. O uşaklar ne gelir? İl boyu onu gözlüyor. Ben de onu gülleleyeceğim çünkü daha uşaklar onu bir de gözlemesin. Nöbeti çekin. Sonra? İsa Gember. Mafiyozu okşuyor, onu güllelemek lazımdı. Ben mafyozları birbiri gülleleyeceğim, mehveleyeceğim, kan tutturacağım onlara sonra. Aha, Erkerimli. Okşuyor, mafyoz. O mafyozun sonuna çatmak lazım. Onların kökünü kesmek lazım sonra. Bakın, Cemle Senli kim okşuyor? Bu ancak yev, içip kişilerle öpüşmekten başka hiç de bilmiyor. Ben onu dodaklarını kestireceğim. Niye? Onu mehveleyeceğim, onu gülleleyeceğim, dersini soyduracağım. Niye? Kaşlarını soyup bığına değdireceğim onu. Ben de bu kadar, ben vaktimi dayandırırım. Vaktimizi dayandırmayın, bizim vaktimiz de çok mehduttu Hafiz Melim. Siz özünüz bilirsiniz, kalbim gözünde kimsiniz? Kime? Gelin bakalım. Bakalım. Bu kim? Bu Rusya'nın geçmiş vice spikeri Vladimir Zhirinovski'dir. Vay, ben özüm fakir ilerdim. Ben özüm Rusya'nın vice spikeri olsaydım. Ama ben bunu şahsen özüm gülleleyeceğim. Bu Azerbaycan halkına düşmelerdir. Onu mehleyeceğim. Biraz sebebi olsa sahibisinin her şeyi elde edebilirsiniz. Ensam şaşırlar sabah yine Rusya'da hemen vakta görüşmeyi mi dinle sizinle? Düzgün sesimi eleyin yoksa sizi mehleyeceğim.